Salam. Gəncə şəhərində yeni təhvil verdiyimiz ağ rəngdə olan hovuzlu fontandır. Hovuz hissəsinin diametri 1 metr 65 santimetr, fontanın hündürlüyü 1 metr 85 santimetrdir. Hovuz hissəsində milli ruhda hazırladığımız xarı bülbül əl işləmələrdir. Fontanı klassik formada hazırlamışıq. İçinin mozaikasını da fərqli formada hazırlamışıq. Kənarları Versace, içi ağ, göy rəngləri ilə sintez olunmuş əl işləmələrdir. Hovuzun içində olan işıqlar 7 fərqli rəngdə effektlər verir. O da gecə vaxtı xüsusi bir gözəllik qatır fontana. Siz də məkanınıza xüsusi bir gözəllik qatmaq istəyirsinizsə, məkanınıza uyğun olan ölçülərdə sifariş edib istədiyiniz formada fontanları hər şey daxil tam təhvil edə bilərik.